Hoş gördük izleyiciler. Nihayet dünyanı gerçekten narahat eden, nigaran eden, aslında tehlikeye salan koronavirüs Azerbaycan'da da can aldı. Biz haradasa 2-3 hafta önce məhz bu koronavirüs tehlikesiyle bağlı programımızda müəyyən sorular keçirdik ve hem video sorular hem de internet soruları əhali arasında müəyyən təşviş hiss olunmurdu. Ama dünyada gelen prosesler, aslında Avropada, Avropanın mərkəzində belə koronavirusun aldığı canlar, Amerika Birleşmiş Ştatlarında belə koronavirusun artıq kütləvləşməyə doğru getməsi, Avropadan gələn uçuşların qarşına alması və təbii ki, ən yaxın qonşumuz İran İslam Respublikasında baş verənlər. Bütün bunlar Azərbaycan cəmiyyətində təşvişə salmaya bilməz, amma nə etməliyik? Koronavirus təhlükəsi müqabilində hansı addımlar atılmalı, həm dövlət olaraq, həm millət olaraq? Bütün bu suallara cavab almaqdan ötürü tanınmış doktor Vasif İsmailov bugünkü verilişimizə dəvət etmiş. Doktor, hoş gördük. Hoş gördük, hoş gördük. Teşekkürler. Doktor, ben istedim ki, verilişimizin əvvəlində təxminən 2 həftə öncə apardığımız bir video soruya müraciət edək. Elə ondan yola çıxaraq söhbətimizi davam etdirək. Təxminən 2 həftə öncə belə bir sorğu aparmışdı ki, biz istəyib istəməsək də koronavirus ölkəmizə gəldi. Sizcə virusə qarşı aparılan profilaktik tədbirlər qənaət bəxşdirmi? Xeyli tədbir görülüb 3%, heç bir ciddi tədbir görülməyib 77%, ismən nələrsə edilib 7%, məni koronavirus maraqlandırmır, bu da 12%. Yəni, bu sorğuya ona görə müraciət etdim ki, 2 həftə öncə əhalidə koronavirus bugünkü qədər təhlükə hiss olunmurdu. Yəni, koronavirusla bağlı əhalidə müəyyən təşviklər, müəyyən qorxu, streslər yaramamışdı. Amma bugün artıq İranda hər yolxan 6%, səhv etmirəmsə İranda, İtaliyada 6%, İranda 4,5%, müəyyən için artıq müəyyən addımlar atılıb. Azərbaycanda ümumi durumu dəyərləndirək, artıq həyatın trenləri var bundan bağlı. Ümumi duruma bir ekskurs edək və təbii ki, bu internet sorusuna ekskurs edək. Ümumiyyətlə, Azərbaycanda nə edirlər? Azərbaycanda hükumət biraz ehtiyatlı addım atır və atdığı addımlar haqqında cəmiyyəti çox vaxt məlumatlandırmır. Amma bəzi tədbirlər görürlər, məsələn, Azərbaycanda koronavirus diaqnozunu qoymaq üçün kifayət qədər reaktiv var. Yəni, mən bildiyim qədərilə 80 min adamı yoxlamaq üçün əllərində reaktiv var. Rusiyada Novosibirsk şəhərindən alıblar. Bunu əvvəlcədən təmin ediblər. Və bugün də fəal olaraq bu diaqnozları qoymaq üçün işləyirlər, axtarırlar. Məsələn, Türkiyədə böyük problem o idi ki, heç kəsdə koronavirus axtarmırdılar. Amma bizdə axtarırdılar. Həqiqətən diaqnoz qoyduqları da var. Düzdür, hökumətin karantin aldığı vətəndaşlarla münasibəti çox belə faciəli şərhlərə səbəb oldu. Amma hökumət də bununla nəticə çıxartdı və onların vəziyyətlərini düzəltmək üçün müəyyən işlər gördü. Hökumət bu insanları karantin almaqla haqlıdır mı? Tamamilə haqlıdır. Çünki koronavirusun qarşısını almaq üçün, bilirsiniz, çox vaxt deyirlər ki, yəqin ki, mədəni və sivil ölkələrdə imkanlar daha yaxşılar. İndi üzr istəyirəm, biz bilirik ki, Almanya'da səhiyyə sistemi də bizimkindən qat-qat yaxşı qurulub, Fransa da bizimkindən qat-qat yaxşı qurulub. İtaliyanın özündə bilirik ki, İtaliya sivil bir ölkədir, amma bugün koronavirusun əlində əsir qalıblar yəni. Bunun da səbəbi çox bəsitdir. Koronavirus yayılmağa çox asan bir şeydir. Biz də burada keçən yəni yanvar ayında hətta biz bunun haqqında bir televiziya verilişində danışanda mən o zaman da söyləmişim, koronavirus əvvəl-axır Azərbaycana gələcək. Və bugün hökumətin atdığı addımlar, müəyyən addımlar ki, biz onlar bizə sərt görünə bilər, əslində onlar labüddür. Məncə, mənim fikrimcə, hökumət əksik tədbirlər görür. Çünki koronavirus hava damcı yolu ilə yayılır. Hava damcı yolu ilə o deməkdir ki, sizin üstünüzə hapşırdılar və siz oradan gələn o üzr istəyirəm, oyunda tüpürcəklə və s. falan sizin bədəninizə keçir. Yox, əksər hallarda elə deyil. Hava damcı nə deməkdir? Bəli, havadan keçən partiküllər var, amma siz hapşırdınız, məsələn, düşdü bax bu stolun üstünə. Bu stolun üstü çox əl vurulan yer deyil. Amma hapşırdınız, düşdü bax bu stolun burasına. Bura axı insan əli çox dəyir. Və sonra da bir insan özünə bir 5-10 dəqiqə fikir versin, baxacaq ki, insan öz əlini öz üzünə aparır. İnsanın öz üzünü arada yoxlaması və bədən üzvlərini arada əli ilə yoxlaması bu psixoloji reaktiv
reaksiya səviyyəsində olan bir şeydir. İnsan öz-özün yoxluyu görürüm yerindədir mi? İnsan ağzına, gözünə, burnuna doğru yaxınlaşdırır. Bax, əlbə sən hava damcı yolu ilə buraya qonmuş bir yerə dəydin, oradan virus sənə əlbə keçdi, virusu da sən üzvə apardı və salam, bu şəkildə yoluxma olur. Bu cür yoluxmaların qabağını almaq üçün demək bu cür yoluxma hard olur. Demək, insanların kütləvi toplandığı yerlərdə. İnsanların kütləvi toplandığı yerlərdə də məktəblər. Bəli, onlar tətil elan oldu, çox da doğru olundu. Ondan sonra, məsələn, gələk kütləvi tədbirlər, konsert və s. falan, onları da artıq gördüyüm qədərlə hamısını yığışdırmağa başladılar. Hətta İtaliyada, biz bilirik ki, İtaliyada ümumiyyətlə pandemiya elan edilər, insanların küçəyə çıxmasını qadağanlar. Yəni, hətta insanlar bugün boş Kəbənin şəklində görürlər və bilirəm ki, bəzi inanan insanlar öz içində biraz cız eləyir. Yəni, Kəbənin bunlar heç vaxt boş olduğunu görməmişdir. Gecə-gündüz orada hansısa bir zəvvar dolanırdı. Amma Kəbə bugün boşdur, Kərbəla da böyük ehtimalından boşdur, bomboş yəni. Ətrafını hətta şey edirlər və oranın müxtəlif məhlullarından spirtlə yolduğunu görürlər. Ki, yəni, vəziyyət bu dərəcəyə çatıb. İndi üzr istəyirəm, bu vəziyyəti görən bir insanda panika yaranar mı, yaranmaz mı? Yaranır. Demək ki, hökumətin gördüyü şeylərdəki əksikliklər mən harda görürəm. Demək, məktəblər çox gözəl, kütləvi tədbirlər çox gözəl. Yəni, ləv olmaz. Bəli, ləv olmaz. Amma özür istəyirəm, insanların kütləvi görüşlü yerlər hardadır? Alış-veriş mərkəzləri və nəqliyyat. Yəni, biznes maraqlarından keçmirlər. İndi, biz siz necədir? Mən bu məsələdə ciddi bir mütəxəssis deyiləm. Və qalxıb alış-veriş mərkəzlərində bağlasınlar sözünü, mən söz deyə bilməyəcəm. Yəni, mənim üçün belə bir səlahiyyətim yoxdur. Amma kütləvin, yəni, nəqliyyat vasitələrində mütləq müəyyən tədbirlər görməlidir. Nəqliyyat vasitələrində insanlar əlləri ilə tutduqları yerlər var. Tutacaqlar özü potensial təhlükə mənim. Potensial təhlükə mənim. Bunun üçün nedir? Və bunun çox asandır. Çox asandır. Hər yeri də spirtləməyə də ehtiyac yoxdur. Bir avtobusun bir arxasına, bir də önünə ultrabənövşə şüalar olan lampa qoyulur. Ki, bu lampalar çox deyil, 5-10 manatdır. Qoyulur, hər reisdən sonra, avtobusu alırsan bir kənara, 20 dəqiqə, yarım saat, işlətmədən ağayraq indi, biraz yavaşlasın, heç bir şey olmaz. O lampaları yandırırsan, o lampaları insan gözü gərək görməsin, insana ziyandır. İnsanların olmadığı bir yerdə yarım saat yandır. Mikrobları öldürür. Bəli, mikrobların hamısını öldürəcək. Yəni, bugün biz xəstəxanalarda... Özü də çox primitiv üsuldur. Əlbəttə, çox primitiv üsuldur. Yəni, üzr istəyirəm, hər yerə spirt vurmaqdansa, yəni, bütün avtobusu spirtləmək üçün sənə götürək bir 15-20 manata ehtiyac var. Və bunu hər dəfə eləməlisən. Amma o lampaları qoydun... Fiziki cəhətdə də mümkün. Əlbəttə, əlbəttə ki. Amma o lampaları qoydun, yarım saat ayrılır ya avtobus reisdən. Və ya metro. Sən, yaxşı, bunu gündə 2 dəfə elə, 3 dəfə elə. Bu virusun yayılma sürətini ciddi şəkildə azaldır. Bax, bu cür tədbirlər görmək lazımdır. Məsələn, İtaliyada artıq, üzr istəyirəm, İtaliyada başqa çarəsi yoxdur. Dünən yox, sırağa gün 196 adam itirdilər bir günə. Dünənləri 188 insan itirdilər bir günə. İndi Azərbaycanda o qədər itki yoxdur. Azərbaycanda həqiqi xəstə sayısının sözünü açığını bilmirik. Amma Azərbaycanda koronavirusdan itirilmiş insanların haqqında məlumatın əvvəlcə dedikodu yolu ilə yayılması və daha sonradan, hətta mən indiyənə qədər ciddi rəsmi qurumlardan bunun təsdiqini görməmişəm, amma bildik ki, var. Azərbaycanda bu dəqiqə elan olunan xəstə sayısı azdır. Yəni, 11-di, 12-di, 20-di, dəqiq bilmirəm. Çünki heç bir rəsmi qurum indiyənə qədər koronavirusla bağlı çıxıb, yəni, görüntülü açıqlama verməyib. Yəni, qəzetlərdə bir cəsarətsizlik var bundan bağlı. Siz, bunun səbəbi çox bəsitdir. Azərbaycandakı məmur necədir? İnisiyativsiz bir insandır. Bəli. Yəni, deyək ki, mən inisiyativ göstərib bir söz söyləyərəm. Ondan sonra kimsə mənim torbamı tikər, yəni, üzr istəyirəm ifadəmə görə. Bu bütün sahələrdə olduğu kimi. Bəli, ona görə də hamı yuxarıdan gözləyir. Üzr istəyirəm, yuxarıdakı da hər şey qarışacaq, deyək ki. Yuxarıdakı da hər şey qarışacaq, deyək. İnisiyativsizlik var. Yəni, bax, indi təyin olunmuş Milli Məclis elədi də. İnisiyativsiz insanlarla qurulmuş bir şeydir. Bunların hansı reaksiyası olacaq? Bunlar ağızlarını açıb yuxarı baxırlar. Mövqeyssizlikdir, bəli. Amma indi mövqeyssizlikdir, mövqeylikdir, fərqi yoxdur. Burada insanlar yaşayır, bunların həyatları var, bunların həyatları maraqlandıran məsələdir. İndiyənə qədər rəsmi bir açıqlama görməmişik. Amma indi Allahdan heç olmasa Azərbaycanda danışan media var. Sərbəstdir, qovulub və s. falan, amma var da. İndi orada danışan insanlar var, oradan insanlar məlumat alırlar. Demək, biz sadəcə 11 ilə 20 arasında xəstə sayımız var. Bunlardan itirilən artıq 4 adamın olduğu söylənilir. Bəzi mənbələrə görə 3 adamın artıq olduğu söylənilir. Mənim fikrimcə panikaya o qədər ehtiyac yoxdur.
Niyə görə? İtirilmiş insanların, məsələn, birini mən şəxsən bilirdim. O ciddi xəstəliyi olan bir insan idi. Onsuz da, yəni o xəstəliklə çox uzun yaşamayacaqdı. Amma bir şey var ki, faktiki olaraq o insan koronavirusdan öldü. Yəni gəlin bunu boynunuza alın. Və bu nə qədər də belə təbii görünsə də dırnaq arası və panikaya səbəb olmasın desək də, biz bunu diqqətə almalıyıq ki, bu artıq ilk qurban idi. Əgər Azərbaycanda xəstə sayısı 20 yox, 200 min olarsa, itiriləcək insan sayısı daha çox olacaq. Ona görə də mütləq, bunun yayılmasının qabağını almaq üçün tədbirlər görmək lazımdır və hökumət də bu tədbirləri görür. Qorxa-qorxa, amma görür. İndi dediyim məsələlərə diqqət eləyərsə, bəli, Azərbaycan inşallah böyük şeylərlə qarşılaşmaz. Azərbaycan səhiyyə sistemi hazırlığı varmı? Var. Məsələn, cəmaata çox açıqlamasalar da, müəyyən böyük xəstəxanalarda müəyyən bokslar yaradıblar, tədbirlər görülüb. Azərbaycanda dünənləri bütün inventarizasiya aparıldı, bütün xəstəxanalarda. Hər xəstəxananın əlində nə var, o bilinir. Demək, koronavirus necə öldürür? Koronavirus bildiyiniz qripdir. Adi qrip. Sadəcə olaraq bu, bəzən birisi qrip boğazdan yuxarı olur. Yəni, udlaqda, burunda və s. falan olur. Amma ondan aşağı düşəndə bronxit yaradır. Koronavirus aşağıya düşüb insanda sətəlcəm yarada bilir. Sətəlcəm yaradan kimi ağciyərin hər yerinə su dolur. Və üzr istəyirəm, nəfəs alacaq yer qalmır. Yəni, ağciyər işləmir. Bu insanın yaşaması mümkün deyil. Əslində, mümkündür. Bu insanın xüsusi cihaz var, ECO deyirlər ona. Bu cihaza qoşurlar, süni ağciyərdir bu. İndi bir gün, iki gün, üç gün... Bizdə kifayət edir o cihazlar. Yox, indi onu deyəcəm. Bağlayırlar oraya, insan iki gün, üç gün, dörd gün, beş gün oraya cihaza bağlı qalır. Sonra koronavirusdur, indi əvvəl-axır ölüb gedir də və ağciyərlər də azad olunur və başlayır insan özə nəfəs almağa. Demək ki, 3-4 gün saxlayacaq bu cihaz lazımdır. Azərbaycanda bunların 2 dənə var. Yəni, düzdür, Azərbaycana belə cihazlardan alıb 20-30 dənə tökməyən yeri də yoxdur. Çünki hər zaman biz belə epidemiya və pandemiya gözləmirik ki. Azərbaycanda bu şeyləri alıblar ki, cihazlar... Doktor, çox bu qiyməti bahadır o cihazlar. Kibərlər bahadır və ondan işləyən insan sayısı da, mütəxəssis sayısı da çox azdır. Məsələn, mən özüm həkiməm, amma cihazı işlədə bilmərəm. Yəni, o cihazın müəyyən parametrlər, onları təqib eləmək lazım. Yəni, cihazın özünü alıb gətirmək vacib deyil ki, onun başında onu bacaran insan da olmalıdır. Və sözün açıqda onları nə üçün almışlar? Çünki Azərbaycanda orqan köçürülməsi aparılır və orqan köçürülməsində hazırlıq üçün bunu almışdılar. Məsələn, bunlar var. Məsələn, hər ölkədə bunlar yoxdur. Mən hazırlıq səviyyəsini baxanda Azərbaycanda koronavirus üçün hazır yataq sayısının və şəraitin olduğunu düşünürəm. Bu, qeyri-popülər fikirdir. İnsanlarımız həmişə səhiyyəmizi baltalamaqla məşğuldurlar və çox zaman da haqlıdırlar. Amma bu məsələdə yox. Bu məsələdə müəyyən hazırlıq var, müəyyən xəstəxanalar araşdırılır. Belə məsələn, dünənləri mən işlədiyim klinikadakı tədbirlər kifayət adekvat idi. Bizim xəstə görməyimiz qəti qadağan olundu, müəyyən yerlərə giriş qəti şeydi, qadağandı. Bunların hamısının müəyyən dərmanlanması prosesi gedir. Orada mövcud olan xəstələr qeyri-rəsmi karantinə alınıblar artıq. Bəzi həkimlər qeyri-rəsmi karantinə alınıblar, amma alınıblar. Yəni siz ölkədə profilaktik tədbirləri hal-hazırda qənaətbəxş hesab edə bilirsiniz? Mən qənaətbəxş hesab eləmədiyimi başdan söylədim. Amma görülən müəyyən tədbirlər doğru görünür, nə qədər də zalımcasına görülsə, nə qədər də mənasız görünsə də bunlar lazımdır şeylərdir. Məsələn, İtaliyadan, Almanya'dan, Azərbaycana gəlmiş vətəndaşlarımızın hamısı karantinə alınır. Bəli, dünən də elə bir məlumat getdi, hətta bizim kanalda da getdi, 113 tələbə gəlib İtaliyadan, onlardan 23-də aşkar olunur və dərhal karantinə alınır. Bəli. Gəlin, doktor, bizim əməkdaşların hazırladığı, yəni sorğuya, yəni video sorğuya tamaşa edir, ondan sonra söhbətimizi davam etdirək. Çox da vaxtımız qalmayıb, 2-3 dəqiqəlik söhbətimizi sizinlə bərabər davam etdirəcəyik. Sizcə Azərbaycanda koronavirusu varmı? Yox, hələ ki, fikrimcə yoxdur. Bəs koronavirusu olsa bir vətəndaş olaraq nə düşünürsünüz, nə edəcəksiniz? Əlimizdən gələnə gəlsə, köməkliklərin, yəni hansısa dəstəyim deyə, ya aksiya deyə, yəni nəsə yardım olsa, canla başına edə bilərik. Bəs qorunma? Qorunmaq, hələ ki, inanmıram deyə qorunmuram. İnanmırsınız. Nə vaxtsa inandırıcı olsa, Allah deməsin ki, olar. Allahsa olsa, inanmaram, qorunarıq yəqin ki. Hələ ki, rəsmi məlumatda verilməyib, yəni yoxdur. Ona görə də olanda yəqin ki, bildirlər rəsmi şəkildə. Vətəndaş olaraq koronavirus olduğu halda nə etmək düşünürsünüz? Yəni, viruslar haqqında ümumi bir qanun uyğunluq var. Yəni, ümumi sanitar təmizlik qaydaları və s. Yəqin ki, həmin virusunda
bir tədbirləri olacaq, müəyyən profilaktik tədbirləri olacaq, onu da yəqin ki, açıqlayarlar. Ondan qorunmaqdan ötürü bu ağ qorunucu yoxdur, nə də tənzif, maskalar, sonra cibimdə spirt və yaxud da ətir gəzdirmək. Azərbaycanda əgər koronavirus olarsa, inanıram ki, Səhiyyə Nazirliyi bu haqda məlumat verər və əhalini marifləndirərlər ki, yəni hansı tədbirləri görmək lazımdır, nə etmək lazımdır. Yəni, məncə inanmaq ehtiyac yoxdur, yəni o cür şayələrə. Nə deyim, valla, hələ rast gəlməmişəm yəni. Bəs bir vətəndaş olaraq koronavirusu olsa, nə etməyi düşünürsünüz, hansı tədbirləri görəcəsiniz? Tədbirlər, hələ ki, maska, başqa nə tədbir? Artıq, o da qorunmur. O da qorunmur. Gəlin belə danışalım. Artıq sosial şəbəkələrdə Azərbaycanda koronavirusu var, 2 nəfər bu virusdan yoxluq xəstəxanaya yerləşdirilir deyə məlumatlar yayılır. O heç bir presdə, yəni rəsmi təsdiqlənmir. O təsdiqlənsə, ucu tədbir görərik yəqin ki. Amma yenə də ehtimal, hər ehtimala qarşı görməliyik. Davam edirik əziz izləyicilər, koronavirusdan danışırıq. Bugün bəşəriyyətin ən böyük təhlükəsi hesab olunan koronavirusdan. Əslində, bəşəriyyət üçün terror təhlükələri olub. Məsələn, Azərbaycan üçün neftin qiymətinin düşməsi təhlükələri var, amma bir də qlobal təhlükələrin sırasına koronavirus da daxil oldu. 2020-ci il biz onunla deməli, başladıq və bu məsələləri aydınlıq gətirməkdən ötürü, bu virusdan qurtulmanın, çoxumuz Azərbaycan olaraq qurtulmanın yollarını araşdırmaqdan ötürü, bugünkü verilişimizdə Dr. Vasif İsmaila bu məsələləri aydınlıq gətirir. Doktor, bir də koronavirusun önlənməsinin, onun qarşısını almaqdan ötürü bir beynəlxalq təcrübə var. Hal-hazırda əlində indiyə olan statistikaya görə Çində 81 min, İtaliyada 15 mindən artıq, İranda 10 mindən artıq yoluxmalar var. Amma o pandemiya mərhələsində olan bu 3 ölkəni qeyd eləmək olar. Elə deyilmi? Bəli. Yəni, amma burada İtaliyanın ölüm faizi Çindən də çoxdur, yəni İrandan da çoxdur. Niyə İtaliya bunu yaşadı? Demək, burada əslində bir spekulativ bəzi fikirlər söyləmək mümkündür. Çünki bunlar hələ elmi şəkildə araşdırılmayıb. Demək, koronavirus yayıla-yayıla mutasiya uğruyur və bugün 3 dənə ana xəttə ayrıldığı söylənir. Bunlardan birisi çox agresivmiş, digər ikisi nisbətən az agresivmiş və İtaliyada məhz o ştamın yayıldığını düşünürlər. Hətta bu arada bir zarafat var idi. Səndəki koronavirus kitaysk idi, yoxsa iransk idi. Deyilə, yox, nərdən bir tərtəmiz italyansk idi. Deyilə bir şey zarafat dolaşır. Amma söyləyim ki, İtaliyadakı ştam söylənənlərə görə daha agresivdir. Yəni, italyansk olmaq burada yaxşı deyil. Bu birinci. İkinci isə hər xəstəliyin yayılmasının insanların toplumun davranışı ilə çox böyük əlaqəsi var. Məsələn, biz yanımızdan yel keçsə, xəstəyə həkimə getmək istəmirik. Amma əgər həkimə getmək ehtiyacı hiss eləsək, qalxıb elə səhər-səhər qərar veririk, bir saat sonra həkimin yanındayıq. Bu əslində çox böyük lüksdür. Bu dünyanın hər yerində belə deyil. Və İtalyan bir insan, yəni 10 illərdir, məsələn, götürək bir 72 yaşında bir İtalyan və ya 38 yaşındakı bir İtalyan indiyənə qədər görüb ki, nə qədər ciddi xəstəlik olursa olsun, həkimin yanına gedib çıxmaya bunu 2-3 həftə alır. Ona görə bunlarda belə bir alışqanlıq meydana gəlib ki, bunlar bəzi problemlər üçün həkimə heç getmirlər, yəni vaxt itirmək istəmirlər. Yəni, bizim zolaqda yerləşirlər, onun da təsirləri var. Onun da təsiri var, amma yox. Yəni, Skandinaviya insanı bunu eləmək. Xeyr, Skandinaviya insanı da bunu eləyir. Eləmək? Yəni, əlbəttə, məsələn, bir qripdən ötürü həkimə getmək istəmirlər artıq, çünki bezirlər həkimin qəbuluna düşənə qədər. Və həkimin qəbuluna düşəndən sonra gərək sən 2-3 günü ona verəsən. Hər şey Azərbaycanda kimi deyil, yəni. Getdin səhər-səhər həkimlə görüşdün, təhlillərini verdin, günortadan sonra da gəldin, həkimə göstərdin, reseptini yazılıb çıxdı, getdin. Bu, əslində, Azərbaycanlıların qiymət vermədiyi çox böyük bir lüksdür. Amma İtalyan bunu belə görmüyor. İtalyana görə də ölümlərin əksər çox olmasının səbəbi kimi insanların qızdıra-qızdıra evlərində oturub gözləməsi göstərilir. Amma mən uzun illər yaşamışam, çox kişisizlik bir problem hiss edən kimi dərhal həkimə gedirdilər. Bəlkə burada sığorta imkanları da önəmlidir. Məsələn, İtalyanlar niyə elə edirlər? Çünki İtalyanların sığorta sistemidir və sığorta sistemində sənin beynibə əsdiyi zaman şeyə gedənməzsən. İrandakı problem mən başqa olduğunu düşünürəm. İrandakı problem odur ki, bunlar bir yerə toplanmağa məclis adamlarındır da və bu cür şey eləməyi çox sevirlər və biraz da gec qaldılar. Biraz da dediyiniz kimi bu dini liderlərin ətaləti bunların belini qırdı. Yəni, indi üzr istəyirəm, Azərbaycandan Kərbalaya gedən ayda bilmirəm nə qədər var, 150 adam ancaq olar. Amma İrandan Kərbalaya gedən yəni ki, milyonlarla insan var. Yəni, getdim, milyon dənə insan orada yoluxdu, sonra milyon insan girdi İrana. Heç Kərbalaya əlaqəsi olmayan insana da yoluxdurur. Yəni, biz burada şey çox bəsitdir, hesab çox bəsitdir. Biz bilirik ki, koronavirus öldürür. 100%-dir.
öldürür. Yoluxduğu insanların 3%-ni öldürür. Demek ki sizin elinizdə 100 adam yoluxmuş varsa, demek 3 adam itirəcəksiniz. 300 min adam yoluxubsa artıq 10 min itirəcəksiniz. Yani siz. Demek ki, yoluxan insanların sayını azaltmaq lazım. Yoluxan insanların sayını azaltmaq için insanların cəm halda toplaşdığı məclislərin sayını minimum etmək lazım. Məsələn, bax, məsələn, koronavirus hardan yayılır? Namazdan yayılır. Cümə namazından. Gəl indi sən inanan bir insana deyək ki, cümə namazına getmə. Başqa cümə namazları davam edir mi? Bak, biraz əvvəl mən gəldim. Mən də onu görürsüm. Dayanat camisinin qabağı, məscidin qabağı tamamilə doluydu. Həm də yolu bağlayırlar. Bəli, bəli, yolu da bağlı. Buraya getirirəm, yolu bağlamayın. Yəni burada halal haram söhbət. Elə ona görə mən bura gecikdim biraz yəni. Bəli. Gəldim orada, amma bu bizim burada aşağıdakı məsciddə yox, orada yolu bağlamayıblar. Amma yenə də baxsan ki var. İndi məsələn indi üzr istəyirəm. 2 dənə, 3 dənə xəstə gəlir. Məscidin qapısı var da. İndi neyiniz? Ora toxundu, bura toxundu. İçəridə 2 dənə, 3 dənə hapşırdı. Və salam, oraya gələn namazdakı insanların hamısı yoluxdu. Ondan sonra bunlar gelir ailələrinə. Ən böyük savab elə orada iştirak etməməkdir. Yəni bu davamlı olmayacaq. Yəni bəli, 2-3 aya yəni məsələ həll olunub gedəcək. Biz az da verilişimizin sonudur. Bir aktivist notlarla bitirək ki, Qian Nanxin, Çin sarsın müəllifi elan edir ki, artıq yayın əvvəlinə qədər bu tam kökü kəsiləcək. Bu koronavirusla bağlı Ümumiyyə Səhiyyə Təşkilatının sanki komissiyasına o rəhbərliyi edir. Yəni, müsbət adımlar var. Dünyada da bundan bağlı, bu problemlə bağlı müəyyən adımlar atılır. Və son olaraq doktordan soruşuram ki, sizin proqnozunuz nədir? Nə vaxt bu koronavirusun tam kökü kəsilə bilər? Məsələn, SARS kimi, Ebola bundan əvvəl də görmüşdür. Yox, SARS yenə də öldürücüdür, MERS də öldürücüdür. Onun amma cilovlandı. Bəli, cilovlandı. Nəyə görə? SARS-ın və MERS-in keçiş nöqtələri tutuldu. Məsələn, MERS bilinir ki, dəvələrdən keçir. Bəli. Və o bir yerdə MERS görüldüsə, o dəqiqə oranı bağlayırlar, oradakı bütün dəvələri kəsirlər. Yəni, problem budur ki, bu lokallaşdırma. Bəli, lokallaşdırma. Amma koronavirusun bu formasını lokallaşdırma çox çətindir. Mənim proqnozum belədir ki, bu onsuz da bir müddət sonra öz-özünə sönəcək. Çünki insan immuniteti deyilən bir şey var. Siz o biraz belə insanın xoşbəxtliyi ilə çox əlaqədardır. Biz günəş gördükcə və Novruz bayramına doğru özümüzü çox xoşbəxt hiss edirik. Və bu cür insana virusun keçməsi və orada bir iş görməsi ehtimalı çox azdır. İkincisi, havalar biraz daha quruyacaq. Avropa üçün bu aid deyil. Avropa üçün çox ciddi problemdir. Çünki Avropa çox vaxt nəmişli və mötədil iqlim olan yerdir. Bu virusun sevdiyi şey budur. Amma birazdan burada günəş də qəşəy parıldayacaq, hava da quru olacaq. Yəni bizim coğrafiyada bunu... Bizim coğrafiya, Qafqaz üçün, bəli, Qafqaz üçün bizim şansımız yaxşıdır. İnsanlar demək müəyyən alışqanlıqlarını dəyişməlidir. Mən, məsələn, Türkiyədə təhsil almış bir insanam, 2003-cü ildə gəlmişəm, 11 il təhsil alandan sonra. Azərbaycanlıların sevdiyi müəyyən alışqanlıqlar məndə yoxdur. Məsələn, biz insanlar nə vaxt görüşdük, azərbaycanlılar, bir-birimizə əllə görüşürdük. Türkiyədə bu deyildi. Türkiyədə sən əllə görüşmək çox nadir idi. Bir dəfə səhər gördünsə görüşərdin və salam, ondan sonra bir daha elə mərhaba. Mən də onu görürüm, məsələn, işlədiyim yerdə yoldaşlara demişdim ki, qardaş, mənlə əllə görüşmək, mən əli uzatmayayım mənə. Demək, azərbaycanlılar müəyyən alışqanlıqları mütləq vaz keçməlidirlər. Biz göstəriş üçün, mərasim üçün bir-birimizə əlimizi uzatmaq, öpüşmək və s. bu kimi şeyləri indi də yığışdırmalıyıq. Sonrası üçün də yığışdırmalıyıq. Qorxmasınlar, onsuz da vəziyyət sönəcək. Və hətta sönməsə belə, təbabət mütləq bunun çarəsini tapacaq. Yəni, təbabət Ebola'nın, HIV-nin, hepatit C-nin çarəsini tapmış təbabətdir. Yəni, siz, yəni hepatit C, yəni bulaşdığı insanların 80%-ni qırırdı. Doğrudur. Amma onu da cilovladılar. Bunu da cilovlayacaqlar, amma sizin də üstünüzdə iş düşür. Heç bir şeyə baxmayaraq spirtli məhlullardan istifadə eləyin. Məsuliyyətli olmaq lazımdır. Bəli, məsuliyyətli olmaq lazım, mütləq əlləri silmək lazımdır, mütləq qapı cəftələrini silmək lazımdır. Bunun üçün və qalxıb avtobuslarda ultra bənövşə mütləq o quraşdırmaq. O çox önəmli məsələdir. Əziz izləyicilər, doktor Vasif İsmailla koronavirus təhlükəsindən danışdıq və onun önlənməsi tədbirləri haqqında doktorun fikirlərini aldıq. Optimist fikirlərlə bitiririk, optimist notlarla bitiririk. İnşallah bəşəriyyət də, ölkəmiz də, millətimiz də bu problemi bir neçə aya arxada qoyacaq. Sağ olun, sağlıqla qalın.